Salam hörmətli treyderlər, bu günləri sizlərə yeni bir strateji təqdim eləyəcəm. Stratejiyanın adı Video adlanır. Eee, statistika barəsində ilkincə məlumat verim. E, bu ilin yanvar ayından noyabr ayına qədər 2800 punktluq bir gəlir göstərilmişdir. Və adətən trend olan e, zamanlarda yaxşı effekt verir. Euro dollar cütündə istifadə edəcək bir zamanlıq zaman intervalında ə digər valitalarda istifadə etmək istəyirsizsə test edə bilərsiniz. İkinciqatordan istifadə edəcəyik. VID ya indikatorundan və MACD indikatorundan. VID indikatorunu müxtəlif parametrlərlə platformamızı daxil edəcəyik. Deməli, birincisi ə, burada göy rəngdə qeyd olunub, period 15, 15 periodu 2 dəfə sırlan tıqlamaqla 15 seçə bilərsiniz və digər hisper 30 period dador hisser 30 rəqəmi ilə qeyd olunur və bunu daxil edirik. Dədim ki, göy rəngdə və digər vidiya parametr burada period fərqlidir. 34 periodi ilə və his, hisper 68. Rəngi isə qırmızıdır. Daxil etdik. Alış əməliyyatı haqqında ilkincə məlumat verim. Alış əməliyyatı açmaqımız üçün deməli 15 periodlu göy rəngdə qeyd olunan ə vidiy indikatoru qırmızı rəngdə 34 periodlu ə, qırmızı rəngdə qeyd olunan hesbər indikator vidiy indikatorunu üstə doğru kəsməlidir. Və bu kəsimə olduqda bizə ilkin siqnal veriləcəkdir. Sonra biz maqdin indikatoruna baxacağıq. Maqdin indikatoru sıfır səviəsindən yuxarıda olmalıdır. Və burada bir şərt də ödənilməlidir ki, ə sıfır səviəsindən yuxarıda olmaq əsas şərt olusa da MACD indikatorunda əvvəl maksimum pik yaranmamalıdır. Məsələn, burada biz siqnal alsaydıq, o zaman bazara daxil olmayacaqdı. Nəyə görə? Çünki bizim əvvəlki pikimiz, pik səviyyəmiz vardır. Həmçinin bu satış əməliyyatında da bel olacaqdır. Yəni əgər əvvəl minimum varsa, o zaman biz MACD indikatorundakı siqnalı buraxmış olacağıq. Və bu şərtlər ödənildikdən sonra bazara daxil oluruq, alış əməliyyatına elə bu zonada və 70 punktluq bir stop loss order qoyacağıq. 70 punktluq bir stop loss orderi təqribən bu zonaya doğru gəlir, çıxır və baxımdan yerləşdirdi stop loss ordernı və take profit orderi 200 punktluq bir take profit order olacaqdır və 200 punktluq take profit order də bu zonada vurulmuş olacaqdır onda qeyd etdim və ə, 100 punktluq bir hərəkətdən sonra bizim əməliyyatda olduğumuz istiqamətdə doğru bu zaman biz ə, stop loss səviyyəsindən doğru çəkəcəyik. Başa verə biləcək zərərin qarşısını almaqdan ötürü. Ə, və bazardan çıxmanın digər bir qaydası vardır ki, əgər VEDI indikatoru əks istiqamətlilik kəsişmə edərsə, ə, bu zaman bazardan çıxacağıq. Məsəl üçün Biz bu rata alış əməliyyatına baxdıqsa, burada satış əməliyyatı üçün fürsət axtaracağıq. Və əgər ə, alış əməliyyatı açdığımızdan sonra belə bir vəziyyət yaranarsa, kəsişmə olarsa, əks istiqamətlə, yəni qırmızı vidiya indikatorə görənçli vidiya indikatorunu üstə doğru kəsərsə, o zaman biz ə, bazarda, deməli, zərər və ya xeyir olmasından əsla olmayaraq bazarı tərk etmiş olmalıyıq. Ə, və Bu alış əməliyyatı haqqında idi. Satış əməliyyatı necə açacağıq? Satış əməliyyatında da de, e, deməli qırmızı rəngli 34 periodlu vidya indikatoru göy rəngli 15 periodlu vidya indikatorunun üstə doğru kəsməlidir. Və bu şərt bizə birinci siqnal verəcəkdir. Bundan sonra baxacağıq aşağı Maqdi indikatoruna. Maqdi indikatorun deməli sıfır səviyyəsindən aşağı doğru kəsməlidir. E, və 3 şam gözləmək mümkündür ki əgər maqdin indikator sıfır səviyyəsini kəsməyibsə, o zaman yalnız 3 şam gözləyəcəyik ki, o bunu etsin. Və bu şərtlər ödənildikdən sonra fikir veririk biz. Burada artıq ödənilmiş olur və bu zonada biz bazara daxil olacağıq. Bu zonada bazara daxil oluruq. Deməli, satış əməliyyatına stop loss orderini 70 punktluq qoyacağıq qədər yuxarı çəkək bunu və take profit orderi 200 punktluq olacaqdır. 200 punktluq ardınca yuxarı bu istiqamətdə bu zonada artıq take profit vurmuş olacaqdır. Və əgər biz bazarda ola-ola ikinci bir siqnal yaranarsa, osa bambazara daxil olmayacaq. H əgər hər hansı bir əməliyyatımız açıqdırsa Yəni bir əməliyyat bağlanmalıdır, ondan sonra digər bir əməliyyata açıla bilərik. Və burada da ə, alış əməliyyatında olduğu kimi, əgər maqnəntiqator əks istiqamətlə kəsmək edərsə, o zaman bazarı tərk etməliyik və 100 punktluq bir gəlir əldə olunarsa, o zaman da stop loss ordenini 0 səviyyəsinə çəkməliyik. Strategiya haqqında bu qədər güman edirəm, hərbi şey sizlərə aydın oldu. Qaranlıq qalan suallarınızı videoroiləyin yerləşdiyi bildimdə yerləşdirə bilərsiniz. Sağ olun, sizlerle məydim Fərid İskəndərli.